Bugün 3000-ə yaxın şəxs məktəbdə işləmək üçün imtahan verib. 6 ixtisas üzrə 400 vakant yer üçün mübarizə aparan namizədlər imtahanda uğurla çıxdıqdan sonra müsahibə mərhələsində iştirak edəcəklər. Paytaxtda yenidən imtahan həyəcanı yaşanıb. Bu dəfə Bakı məktəblərində işləmək istəyənlər imtahan veriblər. Bakı şəhər üzrə təhsil idarəsinin tabeliyində fəaliyyət göstərən ümum təhsil müəssisələrində işlə təmin olunmaq üçün 3000-ə yaxın namizəd imtahan həyəcanı yaşayıb. İdarənin müdiri Rəşad Tağıyev işə qəbul üzrə imtahanların gedişi ilə tanış olub. 5 il müddətində biz işə qəbul müsabiqə ilə aparırıq Bakı şəhər təhsil idarəsi olaraq. Və bu gün də bu müsabiqələrin növbəti müsabiqələrimizdən biridir. Biz 2019-cu ilin əvvəllərində müsabiqə elan elədik, müvafiq məlumatlar verildi vətəndaşlara və vətəndaşların müraciəti əsasında 2647 nəfər bugün müraciət edilən vətəndaşlarımız müsabiqəyə buraxılmışdır. 6 ixtisas üzrə 400 vakant yer uğrunda mübarizə aparan namizədlər arasında imtahandan uğurla çıxanlar daha sonra müsahibə mərhələsində iştirak edəcəklər. İdarə müdürünün sözlərinə görə, imtahanda iştirak edən namizədlərin seçəcəkləri ixtisasa görə suallar və onlara verilən vaxt da fərqlidir. Bir sıra vəzifələr, bu uşaq birliyi, rəhbər vəzifəsi, laborant və kitabxanaçı vəzifələri üzrə 30 sualdan ibarətdir bu mərhələdə. 40 dəqiqə vaxt verilmişdir. Direktor müavinləri, gənclərin çağırışa qədər hazırlıq rəhbərləri və eyni zamanda psixoloq vəzifələri üzrə 40 test sualından ibarətdir və 60 dəqiqə vaxt verilmişdir. Qeyd edək ki, imtahanlar dünən start götürüb və ayın 11-nə kimi davam edəcək.